Bakıda növbəti müşəhər məcliyi keçilib. Səhər saatlarından başlanan təmizlik işləri paytaxtın bütün rayonlarını əhatə edib. Kommunal xidmətlər tərəfindən şəhərdə prospekt və küçələr, səki kənarları binaların, fasadları istirahət yerlərində oturacaqlar yuyulub. Eyni zamanda ictimai yaşa, ticarət və digər obyektlərin vitrinləri, avtobus dayanacaqları təmizlənib. Yol kənarındakı ağaclara qulluq göstərilib. İməcilik gün ərzində paytaxtın bütün rayonlarında davam edəcək.